Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu vesselamu ala Resulillah ve ala alihi ve ashabi ecmain. Amma ba'd. Allah azze ve celle'nin izniyle sabah namazından sonra, fecr namazından sonra olan tövsiyelerimiz devam edilir. Bugün kardeşler, önemli meselelerden birine toxunacağım Allah azze ve celle'nin izniyle. O da yaşadığımız bölge ile ilgili, Qafqaz ile ilgili. Gürcistan'dır, Azerbaycan'dır vesaire kimi Qafqaz ülkelerinde olan en meşhur problemlerin sebepleri ve onların çözümü necə olmalıdır, o haqda kısa bilgi vereceğim. Çünkü bu haqda gerçekten düzdür, dəfələrlə hatırlatmamız olsa da bazı kardeşler yenə ısrarla, təkidlə deyirlər ki, bu mesele haqqında yenə tövsiyə lazımdır. Ümumiyyətlə tarix boyu kardeşler, Her fitne olanda insanların üç kisme bölündüğünü görürsünüz. Birinci, fitneye gerg olup azanlar. İkinci grup insanlar, fitneye düşmüş insanları çıkartmaya çalışanlar. Üçüncü grup insanlar, fitne durumundan şəxsi mənfəətləri üçün istismar edənlər. Əgər fikir versək tarixi olaylara, baxarıq ki, hər fitnə zamanı bu üç şey baş verməkdədir. İnsanlar üç qrupa bölünür. Fitnədə qərq olub zəlalətə düşənlər, fitnəyə düşənləri çıxartmağa çalışanlar, bir də fitnədən istismar edənlər şəxsi mənfəətləri üçün. Tarix boyu olubdur məsələ. Baxın, xavaricilərin fitnəsi. Xavaricilərin fitnəsinə düşən azğın insanlar oldu. Kimisi tövbə elədi, döndü. Kimisi xavaric olaraq da həlak oldu. Və bir toplum insanlar da xavariciliyə düşmüş insanları islah eləmək üçün mücadilə etdilər və bəziləri də istismar etdilər bu durumu şəxsi mənfəətləri üçün. Rafizi bidət, Ubeydilərin bidətləri ortaya çıxanda eyni üç qismə bölündü ortalıq. Mu'təzilələrin fitnəsi çıxanda Abbasi xilafəti dövründə, Məmunun dövründə, səhv eləmirəmsə Abbasilərin 6-cı xəlifəsi idi, 6-cı xəlifəsi idi. Mu'təzilələrin fitnəsi çıxanda, Mu'təzilə firqələri çıxanda, o zaman da insanlar 3 qrupa bölündü. Ondan sonra Əşarilər, Mətrudilər, indiki müasir dövrdə İxvanül Müslimin, bəzi hizbi təriqətləri, Həddadilər və təkfirçilər, baxırsınız, bu düşən fitnələrdə cəmaatlar üç yerə bölünür. Fitnənin ən böyük müsibəti oradadır ki, fitnə düşdüyü zaman əksər insanlar haq hardadır, batil hardadır seçə bilmirlər. Ona görə Rasulullah s.a.v. fitnədən uzaq durmağı, fitnəyə qarışmamağı, fitnəyə boylanmamağı əmr eləyir. Baxın, qardaşlar, yaşadığımız indiki dönəmdə, bu mühitdə, ən məşhur olanlar, ən məşhur fitnələrdən biri təkfir fitnəsidir. Baxın, biz orta yoldan gedən əhl-i sünnə olaraq, haq yoldan çıxan bütün bidət firqələrə elmi şəkildə rədd qaytarmağımız icab edər. Lazımdır. Oxumuş insanlar, şəri təhsili olan insanlar, şəri mərifəti olan insanlar mütləq gözəl hikmətlə, elmlə bu fitnələrə, təriqətçilərə şübhələrinə rədd qaytarmalıdır. Biz təkfirçilərin şübhələrini mütləq puça çıxartmalıyıq, hətta insanlar təkfirçiliyə düşməsinlər. Biz başqa bidət əhlinin yenə eyni zamanda şübhələrini ortaya çıxartmalıyıq, cəmaat o bidətdə qərq olmasınlar, batıb getməsinlər. Biz eyni zamanda təkfirçilərə, xavaricilərə, İxvanül Müslimin cəmaatına, həddadilərə, hizbilərə, əşarilərə, mu'təzilələrə və bunun kimi əsrdə yayılmış bütün bidət firqələrinə rəddiyyəmiz icab edər. Rədd etməmiz lazımdır. Və ona düşmüş insanları çıxartmamız lazımdır. Bunun üçün səy göstərmək lazımdır. Doğru yol əhl-i sünnədə budur. Bir qrup var, qardaşlar, o bidətə düşər olurlar, gedirlər. Məsələ, təkfir fitnəsi. Bugün Qafqaz ölkələrində baxırsan ki, bir çoxları düşürlər bu fitnəyə. Təkfirə düşməyin ən əsas səbəblərindən biri onların nəzərində elm alası şəxslərin olmamasıdır.
Yaşadığı bölgələrdə baxırlar ki, elmin adı ilə danışanlar saxtakarlardır. Onların düşüncəsinə görə görürlər ki, bu insanlardan elm almaq olmaz. Və gedirlər başqa təkfirçiləri, onların havasına, ittiba havasına, istəyinə uyğun danışanları tuturlar və bununla azıb gedirlər. Deməli, bugünkü gündə belə bir durum varsa, xələl o ölkədə olan din adamlarındadır bir qismi. Deməli, bunlar etibarını itiriblər ki, cəmiyyətdə yaşadığı toplumdakı insanlar bunların etibarsız olduğunu görüblər ki, və bunlardan götürməmək səbəbi ilə gedib başqalarından götürürlər və bununla da azırlar. Belə olduğu halda qardaşlar, bəzi qardaşlar da var, Qafqazda, xüsusən Azərbaycanda, Gürcüstanda düşmüş insanları fitnəyə çıxartmağa çalışırlar. Təkfirçiliyə bulaşanları çəkib çıxartmağa çalışırlar. Amma təhlükəsi nədir? Bu durumdan istismar eləyən insanlar var və əksər qardaşlar bu istismarçıları dəvətçilər kimi tanıyırlar. İnsan özünə sələfi ləqəbini qoyması, sələfiyən biz sələfi əhli sünəyi, bu söz olaraq demək bu rahatdır. Bunu hamı bacarır, hər kəs deyə bilər. Hətta xavaricin özü belə, təkfirçinin özü belə, hizbinin özü belə, ixvanın özü belə qalxıb bunu rahatca deyə bilər. Lakin məsələ insanın dilində tələffüz eləməkdə deyil. Məsələ sənin həyat tərzində, mənhəcində, apardığın dəvətin üslubunda mütləq bariz olmalıdır, üzə çıxmalıdır. Bugün istismarçılar var, qardaşlar. Gerçəkdən istismarçılar var. Zaman lazım olur. İnanın deyirəm, hizbi yolundan gedirlər. Lazım olur, ixvan yolundan gedirlər. Lazım olur, sələfi yolundan gedirlər. Harada mənfəti var, o sifəti, o maskanı taxa bilirlər. Və təəssüflər olsun ki, bunların oyunlarını, gerçək hilələrini millətin bir kütləsi başa düşə bilmir. Və ona görə də o istismarçılar cəmaatı bugün rahat bulaxmırlar, məscidlərdə. Milləti bir-birinə düşmən eləyirlər. Ortalığı qaynadırlar. Sələfli adıyla, əhl-i sünnə adıyla, orta yol adıyla. Və burada gerçəkdən doğru yolda olan insanları da çaş-başa salırlar. Nədir bu istismarçılar? Vallahi, gəlin qardaşlar, səmimi olaq. Hər cürlü, hər bidət tipi ilə həyat təcrübəmdə qarşılaşmışam. Sufilərlə qarşılaşmışıq, münazaralarımız olubdur. Təkfir cəmatından qarşılaşmışıq, münazaralarımız olubdur. Şiyələrlə qarşılaşmışıq, münazaralarımız olmuşdur. Və onların içindən dönənlər də az deyil. Baxmışıq, görmüşük ki, insanlar əgər azırlarsa, iki səbəbə görə. Ya qəstlə özləri müxalifət göstərirlər ki, onunla haqq yolunda olanları azdırsınlar məqsəd yönünü və bəzilər də görürsən ki, xeyr, onlar ittiba etdikləri adamlar tərəfindən azdırılıblar. Və onların əksəriyyəti gənc yaşdadılar. Məsələn, fikir vermişəm, bəzi təkfirçilər var. Baxırsan, cavandır. YouTube-da baxır döyüş olan bölgələrinə, orada müsəlmanların başına gələn zülümlərə və s. kimi. Bu şeydən imanı da biraz var, gəncdir, qanı da qaynayır. Həmasa qapanıb görürsən ki, daha radikalca dini məsələlərə yanaşırlar və yaxud da dini bəzi dəlilləri sələfin murad şərh etdiyi kimi götürməyib, belə deyək də, zahirinə götürüb cəmaata haqsız yerə hökum verirlər. Bax, belə insanlarla olubdur ki, baxmışıq ki, nəsiyyət eləmişik götürməyiblər, olubdur ki, nəsiyyət eləmişik dinləmişik, imkan vermişik ki, ürəklərindəki şübhələri danısınlar, imkan vermişik ki, qoy qəlblərində olanı ortaya töksünlər. Sonra səbirlə dinlədikdən sonra kitablarla, səhifələri ilə, dəlilləri ilə, elm əhlinin sözü ilə, hətta özünün qəbul elədiyi seçdiyi adamların sözü ilə onlara sübut eləmişik ki, getdikləri mənhəcdə yanlışlıq var, xəta var. Onların bir çoxlarının döndüyünün şahidi olmuşuq. İstismarçılar nə edir, qardaşlar? Bugün bilirsiniz, təkfir məsələsində filan təkfirçidir, filan ixvandır, filan hizbidir. Bir qrup istismarçıların ən bariz sifətləri nədir? Bu şeylər danışmaq, bu məsələlərdə ancaq şəxsi mənfəətlərini, dini istismar edirlər şəxsi mənfəətlərini. Bu da necə olur? Bu da bu şəkildə olur. Bugün, məsələ Azərbaycanda misal üçü çəkək, bəziləri var, ancaq təkfirçi temasında danışmağı sevir. Toya getsin, sünnətə getsin, ictimai, ancaq təkfirçilər, xavaricilər. Məqsəd nədir? Məqsəd odur ki, bugün Azərbaycanın istihbarat qurumları, mühafaza orqanları,
Polis idarələri dövləti qorumaq üçün təkfirçilərlə mübarizə aparırlar. Bu, onların işidir. Hər dövlət dövlətin əminəmanlığını qorumaq üçün orqanlar təşkil eləyir və bu orqanlar, istihbarat orqanları, mühafizə orqanları dövləti təhlükədən qoruyurlar. Bu, hər dövlətə olan bir şeydir. Onların bu işidir. Bəzən onlar, istismarçılar görəndə ki, istihbarat qurumları, belə deyək də, onların gözünə girmək üçün təkfirdən danışmaq yaxşıdır. Misal üçün, biznes qurursan, sənə dəyib dolaşmırlar. Niyə? Bax, bu insan təkfirçilərin qənimidir. Məsələ, belə təkfirçilərdən danışır, ancaq onları pisləyir. Biznesinə səni dəymirlər. Və yaxud da ancaq təkfirçilərdən danışmaqla yanında hörmətin var. Yolda qırmızıdan keçəndə cərmə yazdırmırlar. Bu cür məqsəd Allah üçün insanları çıxartmaq deyil. Sadəcə insanları o təkfircidir, bu təkfircidir deməkdə mühafizə orqanlarının gözündə hörmət qazanmaq məqsədi ilə deyənlər var. Baxın, saxtakar və təhlükə olanlar olardı. Bugün əgər bir dəvətçi, bir din adamı istəyirsə ki, yaşadığı ölkədə təkfircilər olmasın, partadanlar olmasın, insanları qanına qəltən eləyənlər olmasın, millətin başını pozub, nə bilim, harada döyüş olanda milləti oraya göndərib, ailələrini yetim qoyanlar olmasın, dəvətçi insanlar oturub minbərlərdə sadəcə pisləməklə, sadəcə bunlar belədir, sadəcə o təkfircidir, bu təkfircidir, istihbarat orqanlarının gözünə girmək olmamalıdır məqsədləri. Əgər sən gerçəkdən vətənpərvər, əgər sən gerçəkdən əminəmanlığın olmağını istəyirsənsə yaşadığın dövlətdə, sən insanların halından sənin xəbərin olmalıdır. Səndə bir plan olmalıdır, səndə bir xutta olmalıdır, səndə bir qayda olmalıdır ki, biz necə çıxardaq bu insanları? Problemi demək, qardaşlar, problemi dilə gətirmək problemin həlli deyil. Problemin həlli deyil. Sən bugün təkfirçilərdən danışdınsa, təkfirçiləri söydün, təkfirçilər belədir, təkfirçilər belədir. Bu, o demək deyil ki, sən ölkədə təkfirçiliyin qabağını alırsan. Xeyr. Sən əksinə bəlkə də səbəb olursan təkfirçiliyin artmasına. Əgər sən gerçəkdən vətənpərvər, ölkədə əminəmanlığın tərəfdarısansa, sən necə onları çıxartmaq lazımdır onun yolunu denəyin. Minbərdə danışmaq rahatdır. O xəstədir, bu xəstədir, o xəstədir, bu xəstədir. Amma həkim xəstəyə sən xəstəsən deməklə onu müalicə eləmir. Onun xəstəliyini müayənə eləyir, ona uyğun şəkildə şəfa tapsın deyə müalicə yazır. Dəvətçi insanlar, qardaşlar, belə olmalıdır. Bugün istismarçılar hər bir fitnə yatanda yeni bir fitnə çıxardırlar. Əvvəllər başladılar şeyxləri bir-birlərinə vurmağa. Güya ki, bir toplum insan, məsələ, adamlar var ki, fitnəyə saldılar. Məsələ, Şeyx Rabi. Şeyx Rabi, rahməhullah, hafizahullah, əksər tələbələrin, Mədinədə oxuyan tələbələrin etibar etdiyi şeyxlərdəndir. Və bəzi qardaşlar var, iftiraya atıldılar ki, güya bunlar Şeyx Rabidən götümürlər, Şeyx Rabiyi belə tən edirlər. Bəzi qardaşlar, bu cür iftirara məruz qalır, baxmayaraq ki, əksər tələbələr, əksər elm adamları Şeyx Rabiyə ehtiram edirlər. Muhammed ibn Hadi ehtiram edirlər. Abdullah Buxari ehtiram edirlər. Eyni zamanda başqa şeyxlərə ehtiram edirlər. Bizdə şeyxlərə ibadət və yaxud da kör-körənə təqlid yoxdur. Elm əhlinin içində etibar olan hamısından götürməyə çalışırıq biz. Böyük alimlərin təzkiyə elədiyi insanlar məsləhət eləyirik. Amma bugün hər hansı bir məsələ tutaq fitnə salmaq üçün Şeyx Rabiyin sadəcə sözünü götürmək, məsələ, götürürsən və Şeyx Rabiyin qəst eləmədiyi şəkildə cəmaatin içində təbliğ eləməklə və sonrasına bunu məqsəd yönünü belə deyək də, insanlara aid olmayan adamların adını çəkərək cəmaatin içində fitnə salırsansa, sən ümmətin içində islahçı sayıla bilmərsən. Bugün Azərbaycan millətinin, qardaşlar, hələ də fitnə yatmayıb, hələ bir söhbətinə ehtiyacı varmı? Azərbaycan əhlinin heç ehtiyacı yoxdur hələ birini tanısınlar. Hələ birinin elminə, kitablarına ehtiyacı yoxdur. Nəyə lazım idi ki, o qədər imtihanlar, sən hələ bir haqqında nə deyirsən, hələ bir belə get, hələ bir belə get. Mən həmişə qardaşlara onu tövsiyə edirəm ki, bizim üçün böyük şeyxlər olan yerdə balacalara qayıtmaq yoxdur. Madəm ki, ortada elm əhlinin Albani var müasirlərdən, madəm ki İbn Baz var, madəm ki Şeyx Albani var, madəm ki Şeyx Fovzan var, madəm ki ləcnə alimləri var, madəm ki etibarlı insanlar var, biz yaşadığımız cəmiyyəti lazım olmayan adamlarla fitnə salıb ortalığı körləməməliyik.
Belə fitnələr düşdüyü zaman insanlar tələbələrdən diksinirlər, nifrət eləyirlər və onlardan götürmürlər. Təbii, istismarçılara bu xoşdur. Çünki onlar üçün insanların hidayəti, insanların doğru yola gəlməyi, qardaşlığın birləşməsi, insanların mehriban olması önəmli deyil. Önəmli olan müəyyən tərəfləri sadəcə onların gözünə girməkdir. Ona görə bir fitnəni bağlayırsan, bir fitnə çıxır. Bir fitnəni bağlamaq istəyirsən, bir fitnə çıxır. Və xüsusən də bugün dəvətdə fəal olan insanları gündəmə alırlar sadəcə. Əgər bugün, qardaşlar, elm tələbələrinin, bax, ən böyük müsibəti nədir? Arxadan danışmaq. Elm tələbələrinin ən böyük müsibəti nədir? Yaşadığı çevrədə millətin içində etibarlarını itirmək. Elm tələbələrinin, dəvətçilərin ən böyük müsibətləri nədir? Qardaşları bir araya gətirib birləşdirməkdən aciz olmaları. Çünki hizbilik baş verdiyi zaman, orta yoldan gedilmədiyi zaman bunların baş verməsi muhaqqaqdır. Nə üçün qardaşlar bugün şikayət eləyirlər? Məscidə gedirsən, axşam sənlə oturur, sənə səhər salam vermir. İlk əvvəllər məsələ fikir verirdin, Vahabi fitnəsi çıxanda, Vahabi, üzündə saqqal olanla, məsələ, kim görüşsə birinci saqqalsızlardan, kim? İlk sual nə idi? Sən Vahabisən mi? Yəni, olmuşdu saqqal, bil Vahabi rəmizi. İndi niyə unuduldu? İndi rəsim xətt də saqqal saxlayır, mahnı oxuyan da saqqal saxlayır, turist də saqqal saxlayır, nə bilim, filan da saqqal saxlamaq artıq bir çox kişilərin imeci olduğu üçün artıq bu söhbəti yüngülləşdiriblər deyən yoxdur. Amma əvvəllər elə ilk görüşəndə, hətta ayrı təriqətdə olsan, üzündə saqqal varsa, demirlər ki, Məhəmməd Peyğəmbərin ümmətindən səmi, s.ə.v. deyirlər, Vahabisən. İndi də bəzi qardaşlar var, qardaşlar, subhanallah, fitnəyə düşmüş. Məscidə gedəndə kimin qrupundansan? Kimin dərslərinə qulaq asırsan? Hansı tərəfdənsən? Kimin tərəfindənsən? Halbuki, məsələnin ortasına gəlsən, qardaşların arasında böyük ixtilaf yoxdur. Ciddi məsələlər deyil, cüz'i məsələlərdir. Əksər qardaşların fitnəyə düşmüş, fitnəyə salınmaq istəmiş. Əksər qardaş hansılar ki, məqsəd yönünə onlara zərər vermək istəyirlər. Hətta açıq deyim, tutturmaq istəyirlər. Böyükdən atırlar, qazetdə yazırlar, orada yazırlar, burada yazırlar. Oturub o tulalarını internetdə qardaşların üzərinə salırlar. Əksər o qardaşların özünün əqidəsinin təməlləri əhl-i sünnə əqidəsindən qırağa çıxmır. Fərələrdə, qol putaqlarda xətaları olsa da, bunu biz dialoqla, bir araya gəlməklə çözə bilməyə qadir olduğumuz halda bunu etmək istəmirlər. Zənnən, pis zənnən, onunla bununla millətin arasındakı dadı qaçırırlar. Qardaşların bir çoxları məscidə gələndə görürlər ki, cəmatın arasında ancaq kimə qulaq asırsan, kimin cəmatındansan, kimin dərsi belə getdi, ay ona dinləmə, onun üçün belə deyirlər, bunu dinləmə, bunu belə deyirlər. Bəzi qardaşlar deyir, sizin heç biriniz mənə lazım deyilsiniz. Hamınız saxtakarsınız. Madəm ki, siz öz aranızda tələbələr olaraq ixtilafları çözə bilmirsiniz, siz bu ümmətə yararlı ola bilməzsiniz. Siz bu milləti zülmətdən ora çıxarda bilmərsiniz. Bu ümmətin problemlərini həll edə bilmərsiniz. Bəzi daha gülməlisi nədir? Bəzilər çıxırlar mediyaya, Azərbaycan haqqında danışırlar. Hər şey yolundadır, hər şey qaydasındadır. Narahat olmayın, təmizlik gedir, o gedir. İnsanları pozmayın, insanları aldatmayın. Saxtakarlığınızı götürün, aparın, evinizdə saxlayın. Bu millətin özü yaxşı görür, cəmaatın özü yaxşı görür ki, islahım gedir, təmizliyim gedir, fitnə mi gedir? Millətin ağlı ilə oynamayın, milləti küçümsəməyin. Bu 98-ci il, 2000-ci il deyil ki, cəmaat sadəcə ərəb dil bilənlər bu tələbələr olsun. Və yaxud da cəmaata nəsiyyət eləyə bilən, elmi məsələlər anlayan sadəcə tələbələr olsun. Bugün millət oxuyur, qardaşlar, millət elm alır. Millətin ağlına gülmək olmaz, cəmaat farkındadır. Fitnədir mi bu, yoxsa nədir bunun arxasında olan şeylər? Ona görə tövsiyəm tələbələrə. Çalışın, qardaşlar, çalışın, əgər elm tələbəsisinizsə, Mədinə tələbələrini xüsus olaraq deyirəm. Baxın, mən də sizdən biriyəm. Bərabər eyni institutu oxumuşuq, eyni universiteti oxumuşuq. Biraz cəsarətli olun, nə qədər ixtilaf da olsa çalışın, toplanın, məsələləri ortaya atın və kitab və sünni ilə nə icab eləyir çözməyə çalışın. Allah elə bir xəstəli yendirməyib ki, onun malicəsini indirməsin. İxtilaf harada olursa olsun, Allaha və Rasuluna inanan, Quran-ı Kərimi hakim görən, sünnən hakim görən hər bir insanın xilafını çözə bilirlər.
Cəsarətli olun, çalışın, biraz nəfsinizə getməyin. Çalışın, biraz nəfsi yığışdırın. Millət yazıqdır. Baxın, bu ixtilaflara görə bugün təkfirçilər çoxalır. Bugün döyüş olan bölgələrinə axşanlar çoxalır. Bugün insanların arasında məsuliyyətsizlik çoxalır. Siz birinci səhvinizi birləşdirin ki, cəmaat da sizin dediklərinizə qulaq assın. O biri cəmaatlara deyirəm. Siravi qardaşlara deyirəm, kiminsə əlində alət olmayın. Hizbiçiliyə düşməyin. Təəssüb keçdi yerib, tərəf keçdi ilə millətin arasında fitnə salmayın. Bəzi insanlarla tərəf keçdik eləyib, bəzi elm adamlarını internetdə saxta adlarla pisləməyin. Allaha and olsun, elm tələbələrinin adı ilə paylaşdığınız, səslərini kəsib oradan buradan gözdən salmaq üçün paylaşdığınız videolar, yazdığınız komentarlar və törətdiyiniz fitnələrdən qiyamət günü mal və övlad fayda verməyən gün hesaba çəkiləcəksiniz. Mən üzülürəm, bəzi insanlar kanallar açırlar YouTube-da, orada, burada, ancaq onun dərsindən bu hissəsini kəsirlər, bunun dərsindən bu hissəsini kəsirlər. Sonra cəmaata paylayırlar ki, güya nəyi isə bunlar, güya sələfin əqidəsini müdafiə edirlər. Siz gedin, özünüzü aldadın. Özünüz cinsində olanları aldadın. Siz dürüst insanlar, ağlı kəsən insanları, oxumuş, ayılmış insanları azdıra bilmərsiniz. Sadəcə yazığım gəlir o insanlara ki, qiyamət gününə qədər atdıqları böhtanlara, səbəb olduğu fitnələrə, hamısını qiyamət gününə qədər günahlar, hamısını onların boynuna gedirlər. Bu mənim də başıma gəlib, başqa qardaşların da başına gəlib. Oradan buradan dərsləri salırlar, filan belədir, filanın mənhəci budur, filanın mənhəci odur. Biz... Elə bir sual yoxdur ki, soruşulduğumuz halda onu necə etiqad edirik, biz onu tələffüz eləməyək. Üzərimizə artıq söz qoymağa, hökum qoymağa ehtiyac yoxdur. Hər hansı bir insanın tərəfimizdən deyirəm, etirazı varsa, sadəcə görüş tələb eləməyi kifayətdir. Hər hansı bir məsələdə mübahisə, müzakirə, münaqişə etmək istəyirsə, tərəfimizdən hər zaman qapı açıqdır. Burada da, hər yerdə də. Ona görə qardaşlara tövsiyə eləyirəm, kimlərəsə alət olmayın. Hizbiçilik etməyin. Xüsusən də Azərbaycanda qardaşlara tövsiyə edirəm. Birliyin, qardaşlığın qiymətini bilin. Bəzi xətaya düşmüş qardaşlarla qeyri-müsəlmanlara olan nifrəti bəsləməyin. İnsana nifrət eləyəndə də o miqdardan qırağa çıxmayın. Nəfsinizə gedərək, uyaraq, sələflik adı ilə millətin arasını pozmayın. Bugün qardaşlar, ən çox millətin haqqı öyrənmək üçün toplanmağa ehtiyacı var. Bərabərliyə ehtiyacı var, birliyə ehtiyacı var. Əlhəmdülillə, siz baxın bu kənddə. Bu kənddə yüzlərlə, minlərlə qardaşlar var. Heç azan bir qardaşı biz boş buraxdığını görmüşsünüzmü? Sual verirəm. Görmüşsünüzmü? Görmüşsünüz qardaşlar? Xeyr. Nə üçün? İçimizdən bugün bizim təkfir şübhəsinə düşən olmayıb. Muhaqqaq olubdur. Sufilik və yaxud da başqa təriqətlərə düşən, oradan buradan öyrənə fikir gətirənlər olmayıb, muhaqqaq olub. Amma nəyə görə bugün biz bərabərik hamımız? Çünki o qardaşları qabağımıza qoyub qarşınızda şübhələrini dinləyib, elmi şəkildə cavab vermişik və hidayətinə səbəb olmuşuq. Burada da və bir çox bölgələrdə də. Bugün bəziləri istismarçılar və fitnəkarlar deyirlər ki, Veysəlin aybı nədir? Veysəl təkfirçilərlə oturur və yaxud da təkfirçilər Veysələ hörmət eləyir. Bu, onların problemidir. Mənim ətrafımda siz bir dənə təkfirçi tapmarsınız. Oturub durmaram. Amma haqqı öyrənmək istəyən hər kəsilə hidayət olunması üçün oturaram. Bu, sələfin metodu olub. Tarix boyu sələfin metodu olub ki, istərsən asi, istərsən bidət əhli kim olursa olsun, onların islahı üçün əlindən gələni eləyiblər. Məsələ budur, qardaşlar. Məsələ budur, ona görə əlhəmdülillə. Burada bizdə bir dənə sən bidət əhli tapmazsan. Nə üçün? Çünki daimi şəkildə qardaşlarla söhbət etmək, daimi şəkildə qardaşların problemlərini çözmək üçün hər zaman qapımız açıq olub. Biz oturmamışıq minbərlərdə sadəcə söyək, sadəcə təhqir eləyək, sadəcə bizi başqalarının gözünə girək deyə ortada artisti eləyək. Onlar, vallahi deyirəm, hətta istihbarat orqanlarını belə aldatırlar. İstihbarat orqanlarının yanında yalancı çıxmasın deyə, hətta bəzi insanlara iftira eləyərək insanların içəri düşməsinə, hesaba çəkilməsinə səbəb olurlar. Amma gerçəkdə, gəlin belə biraz daha açıq danışaq. Əgər bir insan zır təkfirçidirsə, bir təkfirçilər çox mundardırlar, qardaşlar. Yəni, təkfirçi əqidəsinə düşmüş insanlar çox təhlükəlidir.
Onları mütləq cəmiyyətdə islah eləmək üçün mütləq insanlar lazımdır. Çünki onların varlığı da, yoxluğu da həmişə virusdur. Amma bəziləri, dediyim kimi, bu şeylərdən çox istismar eləyirlər. Bugün, əgər, o bəzi istismarçıları deyirəm, əgər bugün onlar oturub sadəcə qıraqdan danışmaqla, onu belə eləməklə, bunu belə eləməklə, bunun arxasında çözüm gözləyirlərsə, bunlar heç zaman çözüm olmayacaq. Arxadan danışmaq heç zaman bu çözüm olmayacaq. Sadəcə belədirlər, belədirlər, belədirlər deməklə heç kəs düzəlməyəcək. Heç kəs islah olunmayacaq. Xəstənin xəstəliklərini üzünə deməklə heç bir xəstəlik xəstə şəfa tapmır. Baxın, qardaşlar, daha açıq danışmaq məsələsini dedim bayaq. Əgər insan zır təkfirçi olarsa, təkfirçilik xavaric əqidəsində artıq bu insan bürənmiş olarsa, inanın deyirəm, bu insanı həbs etsən belə, bu insan dəyişmir. Hər məsələdə həbsə girmək, cəza almaq, qalıya, türməyə salmaq o məsələnin çözümü deyil. Bəzən olur ki, məyə görə deyirəm, bəzi istismarçılar var, bəzilərinə böhtən ataraq tutturur onları. Məsələ, tutturmağın peşindədir ki, hə, onu demək, onu deyin, bu belədir, bu belədir, bu təhlədir, bunu tutun, içəri atın. Amma hər insanı tutub içəri atdıranda o fitnəkarlar. Elə düşünməsinlər ki, bu insanın ilacı oradadır. Xeyr, bu insanların ilacı şiddətdə deyil. Bu insanların ilacı ictimai hərəkətlərdə məhdudlaşdırmaqda deyil, həbs etdirməkdə deyil. Bəzən bu insanların ilacı onların qabağında oturub sadəcə onların problemlərini dinləyib onlara ən doğru olan şeyi göstərməkdədir. Oturmaqla kofe içə-içə danışmaq, restoranlarda, toylarda gəzmək, baxalı maşınlarda, baxalı paltarlar geyinməklə, insanları söyməklə islah olunmur. Həqiqi dəvətçi cəmaatın içində olmalıdır. Millətin yanında olmalıdır. Hər kəsin qarşısında durub, insanları doğru yola yönətməyə çalışmalıdır. Və belə olsa, insanların arasında ədalət və qardaşlıq çoxalacaq. Qardaşlara tövsiyəm, çalışın qardaşlıqlarınızın qədrini, qiymətini bilin. Allahın İslamdan sonra ən böyük verdiyi neymət İslam qardaşlığını yaşamaqdır. Allahın verdiyi ən böyük neymətlərdən biri yaşadığınız ölkələrdə əminəmanlığın olmasıdır. Baxın, nə qədər əgər əminəmanlıq olmağını istəyiriksə yaşadığımız ölkədə mütləq qardaşların arasındakı fitnələri, qardaşların arasındakı ixtilafları çözməmiz şərtdir. Yaşadığın ölkədə əminəmanlığın, sülhün olmağını istəyirsənsə, insanları, xəstə insanları, fitnəyə düşər olmuş insanları necə o şeydən çıxartmaq lazımdır, düşdükləri şeydən onu bilməmiz şərtdir. Ona görə əgər yaşadığımız bölgələrdə bunu istəyiriksə, bu şeyləri etməmiz lazımdır. Əminəmanlığa çox ehtiyacımız var. Azərbaycanda əminəmanlığa çox ehtiyacımız var. Gürcüstanda əminəmanlığa çox ehtiyacımız var. Bütün Qafqaz ölkələrində əminəmanlığa çox ehtiyacımız var. Çünki əminəmanlıq olmayandan sonra nə məscid tikilir, nə cəmaat qalır, nə huzur qalır, nə qardaşlıq qalır, nə də İslamın dadı qalır. Ona görə qardaşlar, mütləq və mütləq əminəmanlığın təmin olunması üçün əlimizdən gəldiyimiz qədər çalışmalıyıq. İstərsən radikal olsun, istərsən fitnəkar olsun, istərsən cinayətkar olsun, islah yolunu axıra kimi əlimizdən gəldiyimiz qədər tətbiq eləməliyik. Bunun başqa yolu yoxdur. Bunun başqa yolu yoxdur. Allah Azza və Cəllədən diləyirəm ki, bizi eşidib faydalardan etsin və bizi haqq yoldan ayırmasın. Allah Azza və Cəllədən diləyirəm ki, son nəfəsimizə kimi haqqın yanında olanlardan etsin. Və sallallahu səlləm və bərikələ nəbinə Muhammed.